Bakıda keçirilən kitab sərgi yarmarkasında çox maraqlı hadisə yaşanıb. Qafqaz İnfo xəbər verir ki, qiraətçi Xəzər Süleymanlı ilə şair Akşin Evrenin birgə yazdıqları Ayrılıqların Təkrarı romanının imza gününə bəy ilə gəlin də qatılıb. Bir də başımızı qaldırdıq ki, bəy və gəlin imza gününə gəlib. İki gəncin özlərinin bu xoşbəxt günündə vaxt ayırıb tədbirimizə gəlməsi, ədəbiyyata belə dəyər verməsi çox gözəl və yadda qalandır. Xoşbəxt olsunlar deyə Akşin sosial şəbəkədə yazıb. Daha sonra bəylə gəlin müəlliflərdən imzalı kitab alaraq toylarına yollanıblar. Biz də kanalımız adından bu gözəl cütlüyümüzü ürəkdən təbrik edirik.